vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sizə yenidən xəbərimiz var deyib gəlmişik. Bir-birindən maraqlı süjetlər, onların şərhi, sosial yönümlü məsələlər, bol gündəm. Efirdə Anar Abbasov və Günel Davuddur. Xəbərimiz var, efirdədir, hörmətli tamaşaçılar. İlk olaraq anonslara nəzər salaq. Minimum əmək haqqı və pensiya artırılacaq. Artım kimlərə şamil olunacaq? Bir aydır işləməyən Bakı kart tətbiqi. Səbəb nədir? Milyon xidməti müştərilər üçün pulsuz fəaliyyət göstərir. Bəs komissiya haqqı niyə tutulur? Qəzalı körpüdə qəza qaçılmazdır. Sabirabad sakinləri təşviş içində. Təbiətin şıltaqlığı, qubalıların narahatlığı. 50 metr girib bağların içinə. Bütün ağacları, meyvə ağaclarının hamısının büyüyüb aparıb. Yediyimiz niyə zəhərə dönür? Turşudan zəhərlənmə halları artır. Bakı-Sumqayıt sürət qatarına bilet bahalaşır. Bəs öncədən bilet alanları hansı güzəşlər gözləyir? Kifayət qədər bol gündən var, Günel. Bəli, anonsları izlədiniz, hörmətli tamaşaçılar. Bu və digər xəbərlərlə bağlı daha ətraflı məlumatı bir qədər sonra sizə təqdim edəcək. Amma qısa olaraq qeyd edək ki, 010-230-40-40 nömrəli qaynar xəttimizə zəng vurub müraciətinizi edə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram ünvanlarına da yaza, səsli və ya video mesaj göndərmək imkanınız var. Hörmətli tamaşaçılar, qeyd etmək istəyirik ki, bizim gündəmimiz kifayət qədər boldu. Sizin bizə anladığınız məsələlər bizim proqramımızın profilinə uyğun olan müraciətlərə hamısına baxılır. Bizim komandamız qaynar xəttdə gərgin şəkildə işləyir və ola bilər ki, hələlik heç bir geri dönüş olmayıb. Lakin bu o demək deyil ki, sizin məsələniz diqqətdən kənarda qalıb. Bir daha təkrar edirik ki, verilişimizin profilinə uyğun olan bütün məqamlar işıqlandırılacaq və burada daha bir məqamı qeyd edək ki, Günel, proqramımız interaktivdir və eyni zamanda proqramımızı ictimai televiziyanın mobil əlavəsindən, ITV mobildən də izləmək imkanınız var, xəbərimiz var. Eyni zamanda Günel, bir daha hörmətli tamaşaçılarımızın diqqətinə çatdıraq ki, ictimai televiziyanın YouTube səhifəsindən də hazırda canlı yayımlanır və QR koddan istifadə edərək YouTube üzərindən səs vermədə iştirak etmək imkanınız var. Və daimi tamaşaçılarımız çox gözəl bilir ki, biz hər gün günün mövzusuna uyğun olaraq sual səsləndiririk və bu gün də sizə bir sualımız var. Sualımız isə belədir. Nəyə daha çox xərciniz çıxır? Kommunal xidmətlərə, qida məhsullarına və yaxud da əyləncəyə. Odur ki, hörmətli tamaşaçılar, aktiv olun. Verilişimizin sonunda təbii ki, nəticələrlə bağlı məlumatımız olacaq. Amma Günel, razılaş ki, məhz bu sualla və məhz bugün hörmətli tamaşaçılarımıza müraciət etməmiz heç də təsadüfi deyil. Çünki son günlərdə aktual olan məsələlərdən biri ət və yağ məhsullarının qiymətində artım var və bir qədər sonra biz həmin artımla bağlı məsələni iqtisadçı ekspertin dilindən, onun şərhindən eşidəcəyik. Ölkədə ətin bahalaşmasının əsas səbəbi həm əhalinin ətə olan tələbatının artmasıdır. Son 10 ilin statistikasına baxsaq, ölkədə ət kəsimi ilə əlaqədar həcmin 20% artdığını gördük. İkinci məqam isə ölkədə saxlanılan xırda buynuzlu və iri buynuzlu heyvanların saxlanma sayının azalması ilə əlaqədardır. 2015-2024-cü illərin rəqəmləri müqayisə etsək, görərik ki, ölkədə saxlanılan heyvanların, xırda buynuzlu heyvanların sayı 8.7 milyondan 7.8 milyona qədər azalıb. Bu azalma iri buynuzlu heyvanlarda da 5% ətrafındadır. Eyni zamanda da heyvanların saxlanması ilə əlaqədar xərclər artır və nəticə etibarilə heyvan ətinin qiyməti bahalaşır. Yağın qiymətinin bahalaşmasına gələndə isə burada əsas səbəb ikal qiymətlərinin bahalaşmasıdır. Dünyada son bir il ərzində yağ qiymətləri təqribən 15%-ə qədər bahalaşıb. Bu ilin avqust ayında da bahalaşma davam edib, təqribən 2%-in üzərində qiymət bahalaşıb və nəticə etibarilə bunlar da, idxalçılar da aldığı baha qiyməti mağazalarda yüksəldərək satmaq məcburiyyətində qalıblar.
Günümüzün sualı ilə bağlı məsələlərə hələ qayıdacaq, o məqamları ətraflı şəkildə müzakirə edəcəyik. Artıq bir sıra xəbərlər də var ki, onları da hörmətli tamaşaçılarımızın diqqətinə çatdıraq. Bugün İmişlinin iki kəndində qaz olmayacaq. Belə ki, İmişli 1 qaz ölçü qovşağından qidalanan Rəsullu Məhəmmədli yeraltı qaz kəmərində kipliyin sınağı məqsədi ilə saat 09:00-dan etibarən işlər başa çatana dək İmişli rayonu Rəsullu və Məhəmmədli kəndlərində təxminən 280 7 abonentin qaz təchizatı dayandırılıb. Müvəqqətidir. Ona görə də bu məqamlar hamısı öz yerini düzələrək yerini tapacaq. Və yavaş-yavaş... Sıradakı xəbərimizi çatdırmamışdan öncə istəyirəm bir məqamı da xatırladım ki, bizim verilişimizin qəhrəmanı təbii ki, tamaşaçılarımızdır, vətəndaşlardır, onların sosial həyatıdır. Gündəlik həyatımızda isə təəssüf ki, qəzalar. Bəzənsə, hətta ölümlə nəticələnən negativ məqamlar qaçılmaz olur. Belə ki, Şəmkirdə 3 nəfərin ölümü ilə nəticələnən bədbəxt hadisənin təfərrüatları məlum olub. Rayonun könüllü kənd sakinləri Əkbər Bağırov, Qismət Məmmədov və Axsafa rayonunun Dağ Kəsəmən kənd sakini Adil Böyükşiyev dəmir nərdivanı aparan zaman 10 min voltluq hava xəttinə toxunublar. Nəticədə onları elektrik cərəyan vurub, öldürüb. Faktla bağlı Şəmkir rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Doğrudan da çox böyük faciədir. Yəni, elektrik cərəyana toxunarıq, bədbəxt hadisə baş verib. Və hər gün yollarda yaşanan onlarla avtomobil qəzası da təəssüf ki, insan ölümləri ilə nəticələnir və son zamanlar hətta yol nəqliyyat hadisələrinin sayının artması müşahidə olunur. İnsan təbii olaraq buna səbəb olan amilləri araşdırmalı bu təkcə bizdədirmi, yoxsa bütün Avropada bu məqamlar var? Ümumiyyətlə, son dönəmlərdə yol qəzaları daha çox nəyə görə gündəmə gəlir? Bütün bu məsələlər olduqca maraqlıdır. İndi mövqələr müxtəlifdir. Müxtəlifdir, amma ekspertlər düşünürlər ki... Bəziləri deyirlər ki, sürət həddini salın aşağı, səliqəli sürün, qəzalar olmasın. Yaxşı, bu məqamın başa düşdü. Digər məqamda var axı, yollarda tutaq ki, bir yerdə təmir aparılır. Digər yerdə yolun işıqlandırılması zəifdir. Və müxtəlif və s. və ilaxır digər məsələlər var. Görə əsas səbəblər nədən ibarətdir? Bu maraqlıdır, izləyək, sujətdən biləcəyik. Bu ilin ilk 6 ayında 681 yol nəqliyyat hadisəsi baş verib. Statistikaya əsasən qəzaların daha çox gündüz vaxtında qeydə alındığı müşahidə olunur. Belə ki, işıqlıq vəziyyətinə görə gündüz vaxtı 289, toran vaxtı 125, gecə vaxtı 267 yol nəqliyyat hadisəsi qeydə alınıb. Bəs bu qəzaların günahkarı kimdir? Bu yol kesidi vardır, yəni elə özünü yol atmalı deyirsən ki, biraz gözləmək, biraz ehtiyatlı olmaq lazımdır ki, özünü təhlükəsizliyini, öz canını qorumaq üçün. Piyadalar qanunları riayət eləmirlər. Maşınlar öz yolu ilə getdiyi halda, onlar hardan oldu yolu keçmək istəyirlər. Ən çox sürə bilməyənlər şoförlər üçün də, yəni çox az sənədsiz, pravasız, hardan gəldi girmək. Lazımı keçiddən keçmirlər, əksəriyyəti. Daha uşaqlarla, nənələr görürsən uşağın əlinin altında tələsə-tələsə. Bax, amma sürücüləri qınamaq olmaz. Nəqliyyat eksperti İlməddin Muradlının da fikrincə yol nəqliyyat hadisələrində bir çox hallarda günah piyadada olur. Bizdə piyadalarla bağlı vəziyyət heç də ürəkaçan deyil. Yəni, çox sadə lövçəsində məsələyə yanaşırlar və sanki içlərində bir əminlik var ki, bütün yollarda maşınlar onlara yol verməlidir. İndi bəzi son dövrlər ortaya çıxıb vətəndaşlar da biraz paposlu danışırlar, piyada yönümlü şəhərlər və s. Amma bilirsiniz, biz buna hələ hazır deyirik. Ekspertin sözlərinə görə, piyada yönümlü şəhər dedikdə insanlar yolda hərəkət zamanı istədiyi kimi davrana biləcəyini düşünürlər. Sürücü olaraq bəzən sual verirlər ki, qardaş, mən qırmızı işıqdan keçirəm, 60 manat idi cərimə, sonra oldu 80 manat, indi doldu 100 manat. Üstündə də 3 bal. Piyada gəlir qırmızı işıqda keçir yolu, maşın vurur, yenə sürücü günahkardır. Yəni, haqlı sualdır. Niyə? Hər bir halda yola çıxan zaman hər iki tərəf, piyadalar da, sürücülər də diqqətli olmalıdırlar. Çünki ani bir diqqət yayılması insan itkisi ilə nəticələnə bilər. Oradan günlər, müzakirələr zamanı biz piyadaların məsuliyyətini bir qədər unutduq və unutduq ki, onlar da yol hərəkatı iştirakçılarıdır və
eyni sürücülərlə bərabər məsuliyyət daşıyırlar. Təbii ki, onlar yolu hər hansı bir müvafiq olmayan bir yerdə keçirlərsə, o zaman həm özlərini, həm də sürücülərin həyatını təhlükəyə atmış olurlar. Elə mövzu kifayət qədər aktualdır. Bunları nəzərə alaraq, ənənəvi olaraq müzakirəmizi studiyamızda olan qonağımızla aparacağıq. Və hürmətli tamaşaçılar, onu da qeyd edim ki, sizi maraqlandıran sualları da yaza bilərsiniz qonağımıza səsləndirək. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin Təbliğat və İctimai İşlər üzrə rəisi Toğrul Nəsirli həmsöhbətimiz olacaq. Artıq Günel, sizin qeyd etdiyiniz kimi tamaşaçılarımız da sualları bizə ünvanlaya bilərlər. Toğrul müəllim, xoş gördük sizi. Toğrul müəllim, süjeti də izlədik. Görürük ki, son dönəmlərdə yollarda qəzaların sayı artmaqdadır. İndi ekspertlər bunu müxtəlif cür şərh edir. Bir tərəfdən belə bir mövqe və mülahizə var ki, burada sürət həddinin çox aşırı şəkildə yüksək olması səbəb olur. Digər tərəfdən stres, diqqətsizlik və hər hansı bir situasiyada panika vaxtında reaksiya göstərilməməsi. Sizin düşüncənizə görə nədir əsas səbəb? İlk növbədə qeyd edim ki, ötən ilin cari ayları ilə müqayisədə, yəni bu ilin 8 ay ərzində əksinə olaraq yol nəqliyyat hadisələrində azalma müşahidə olunub ki, yəni ölüm və xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsində 23 fakt, ölənlərin sayında 30 nəfər və xəsarət alanların sayında 26 nəfər. Təbii ki, azalma olsa da yenə də bu rəqəmlər bizləri narahat edir. Bilirsiniz ki, Bakı Şəhər Dövlət Yol Polis İdarəsi tərəfindən yol hərəkəti iştirakçılarının rahat və təhlükəsiz hərəkətin təmin olunması, onların mənzil başına rahat və təhlükəsiz çatması istiqamətində mütəmadi olaraq nəzarət profilaktik tədbir həyata keçirilir. Lakin təəssüflə qeyd etməliyəm ki, edilən xəbərdarlıqlara, görülən işlərə baxmayaraq yenə də bəzi yol hərəkəti iştirakçıları, sürücülər, piyadalar qaydalara biganə yanaşırlar ki, nəticədə yol nəqliyyat hadisəsinin iştirakçısına çevrilirlər. Yol nəqliyyat hadisələrinin baş vermə səbəblərinə gəldikdə isə bəli, əsasən sürət həddinin aşılmasıdır. Təəssüf olsun ki, yüksək sürətlə nəqliyyat vasitəsini idarə edirlər və apardığımız araşdırmalar göstərir ki, xüsusi texniki vasitəyə çatdıqda, hansı ki yolda müəyyən edilmiş sürət həddi var, avtomobilin sürəti ona uyğunlaşdırırlar. Xüsus texniki vasitəni keçdikdən sonra növbəti radara qədər, belə deyim, yüksək sürətlə nəqliyyat vasitəsini idarə edirlər. Amma radarda aşağı salırlar sürətini. Bəli, öyle, apardığımız araşdırmalar da göstərir ki, sürət həddinin aşılması nəticəsində baş verən yol nəqliyyat hadisələrinin böyük əksəriyyəti elə iki xüsusi texniki vasitə arasında baş verir. Daha sonra yol nəqliyyat hadisələri sırasında piyada vurmalar da var. Təəssüf olsun ki, piyadalar da bu günləri onların rahat və təhlükəsiz hərəkəti üçün nəzərdə tutulan yerlərdən keçmirlər. Piyada vurma baş verir, özümüz əraziyə çıxırıq. Məlum olur ki, ərazidə yer altı, yer üstü və yaxud da bərabər səviyyəli piyada keçidi var. Onun düz yaxınlığında baş verir. Yer üstü piyada keçidi var, altında baş verir. Təəssüf olsun ki, istifadə etmirlər. Piyada keçidləri boş qalır. Xüsusilə də sutkanın qaranlıq vaxtı. Qeyd etdiyiniz kimi işıqlandırılmayan ərazilərdə artıq çox təhlükəli bir situasiya yaranır. Ona görə də yaradığınız fürsətdən istifadə edərək piyadalardan xahiş edirik ki, işıqlandırılmayan ərazilərdə hərəkət edərkən işıq qaytarıcı elementləri olan əlvan geyimlərə üstünlük verilsin ki, ən azından bizdə artıq adətdir, hamı elə qara geyinir daha çox, o da sürücülərə müəyyən təhlükələr yaradır. Toğrul müəllim, burada bir məqama da qeyd etməyiniz, diqqət ayırmağınızı istəyərdim. Siz bayaq qeyd etdiniz ki, radarlara yaxınlaşana qədər sürət həddi yüksək olur. Radarlara yaxınlaşırlar, nisbətən sürəti endirirlər ki, cərimə olmasın, daha sonra yenə də yüksək sürətlə davam edirlər. Burada bir məqam ortalığa çıxır, bəlkə radarların sayı artırılsın. Bilirsiniz, bu qanunvericiliyə uyğun olaraq tənzimlənir, hansı ki Nazirlər Kabinetinin müvafiq qərarı ilə tənzimlənir ki, onlar arasında məsafə də nəzərə tutulur. Necə ki, qanunvericiliyə əsasən piyada keçidlər arasında, məsələn, yaşayış yerindən 400-800 metr, yəni elə hər yol ayrıcında, belə deyək, xüsusi texniki vasitənin quraşdırılması da bir növ müəyyən narazılıqlara səbəb olur, evet. Gəlin belə deyək. Amma bizim əsas məqsədimiz nədir? Hərəkət iştirakçılarının təhlükəsinin təmin olunmasıdır, yəni inzibati məsuliyyət cəlb etmək deyil. Bu baxımdan da biz profilaktik tədbirlər həyata keçiririk. Məsələn, bayaqları qeyd etdim, piyada vurmalarla bağlı 3 gün öncə bir yol nəqliyyat hadisəsi baş verir. Həmin xüsusi texniki vasitələrlə, yəni təhlükəsiz şəhər kameralarının görüntü çıxarılır, həmin əraziyə gedirik əməkdaşlarına bir yerdə. O qaydanı pozan ki, 3 gün öncə orada yol nəqliyyat hadisəsi baş vermişdi, əyani olaraq görüntünü təqdim edir ki, baxın, buradan 3 gün öncə bir piyada keçdi və nəticədə həyatını itirdi. Yəni bir dəfə, iki dəfə artıq növbəti dəfə sizin yol nəqliyyat hadisəsinin iştirakçısına çevrilməyiniz üçün real zəmin yaranır. Yəni piyadalar bunu dərk etməlidirlər, piyadalar məsuliyyətli olmalıdır. Elə əksər hallarda baxırsınız ki, necə gəldi yolu keçirlər, xaotik bir vəziyyətdə keçirlər və özlərini təhlükəyə atmaqla yanaşı sürücülərin də həyatını təhlükəyə atırlar ki, bir də görürsünüz ki, piyadanın sürücünün qarşısına anidən piyada çıxır. Sürücü piyadanı vurmamaq üçün
manevr etmək məcburiyyətinə qalır. Başqa bir nəqliyyat vasitəsinə çırpılır və ya da yol hərəkət səsindən çıxaraq bir maniyyə çırpılır. Yəni belə hallar təəssüf olsun ki, var. Turumən, bu marifləndirici tədbirlər öz yerində, amma müəyyən mənada biz bilirik ki, yol nəqliyyat hərəkəti iştirakçıları eyni zamanda yaşlı nəsildən olan insanlar da var, görməyən insanlar da var, eşitməyən insanlar da var, uşaqlar da var və s. Onlarla da ayrıca hər hansı bir profilaktik tədbirlər nəzərdə tutulurmu, görülürmü? Təbii ki, bilirsiniz ki, artıq sentyabr ayının 10-undan oktyabr ayının 10-una qədər yeni tədris ilinin başlaması ilə əlaqədar olaraq Daxili İşlər Nazirliyinin göstərişi ilə Diqqət uşaqlar aylığına start verilib. Əsas məqsədimiz uşaq travmatizminin qarşısının alınması, onlar arasında məsuliyyət hissinin daha da gücləndirilməsi. Əməkdaşlarımız tərəfindən məktəblərdə uşaqlarla profilaktik söhbət aparılır, valideynlərlə söhbətlər aparılır. Eləcə də yol hərəkəti qaydaları ilə bağlı ilkin biliklərlə yarış keçirilir. Yəni məqsədimiz az yaşlı uşaqlara yol hərəkəti qaydalarını əyləndirib öyrətməkdir ki, yəni bundan zövq alsınlar və maraq doğursun. Həyatda yəni sağ qalmağın bir yolu da yol hərəkəti qaydalarına riayət etməkdir. Toğlu mən, şəhərimizdə çox təəssüflər olsun ki, hələ də avtoş adı ilə belə deyə fəxr edərək özlərinin, həm də piyadaların həyatını təhlükəyə atanlar var. Bunlarla bağlı hansı tədbirlər görülür? Onların sayının azaldılması ilə bağlı. Bilirsiniz, təsir olsun ki, belə hallar yenə də var. Yəni, öz hansı ki, yol hərəkəti qaydanını kobul şəkildə pozaraq öz sosial şəbəkə hesablarında paylaşırlar ki, belə olduğu təqdirdə də artıq tərəfimizdən araşdırma aparılır, nəqliyyat vasitəsini sürücü müəyyənləşdirir. Xüsusilə də toy karvanlarında daha çox bu kimi hallar baş verir və araşdırılır həmin sürücü müəyyən edilir və barəsində qanun müvafiq tədbirlər həyata keçirilir. Təəssüflə qeyd etməliyəm ki, baxın, biz hansı ki avtoşlara qarşı, avtoxuliqanlıq hərəkət edənlərə qarşı apardığımız belə deyək, tədbirlərin nəticələrini sosial şəbəkə hesablarında müxtəlif media subyektlərində paylaşılır ki, yəni belə olduğu təqdirdə sürücü barəsində bu kimi qanun müvafiq tədbir görüləcək, amma buna baxmayaraq yenə də bu kimi əmələ əl atan sürücülər var. Bir daha efir vasitəsilə deyirəm, aşkarlandığı təqdirdə də qanun müvafiq tədbirlər həyata keçiriləcək. Doğru, mən avtomobillərin üzərində olan müxtəlif yazılarla, belə deyək də bir növ özlərini təqdim edirlər. Bunlarla bağlı müəyyən tədbirlər görülürdü. Bəli. Bunların nəticəsi hazırda da həmin tədbirlər Bakı Şəhər Dövlət Yol Polisləri tərəfindən davam etdirilir ki, xüsusilə də nəqliyyat vasitəsinin arxa şüşəsinə müxtəlif məzmunlu şüarlar və yaxud da fotolar reklamlar da olur. Reklamlar da olur, bəli, reklam məqsədi ilə yapışdırırlar ki, bu da istər istəməz bəzən hətta baxırıq ki, etik normalara da ziddir və yol nəqliyyat hadisəsinin baş verməsinə də real zəmin yaradır. Hansı halda? Yəni bir sürücü hansı ki diqqəti yayılır. Bəli, diqqəti yəni istər-istəməz orada yazılmış şüarı oxumağa çalışır və yaxud da fotoya diqqətlə baxır və artıq qarşıda olan nəqliyyat vasitəsinə ara məsafəni düzgün saxlamır. Yəni diqqəti yoldan yayınır deyənə yol nəqliyyat hadisəsi baş verir. Belə olduğu təqdirdə əməkdaşlarımız tərəfindən həmin nəqliyyat vasitəsi saxlanılır. Belə yaratdığınız fürsətdən istifadə edərək həmin nəqliyyat vasitəsinin sahiblərindən, sürücülərindən xahiş edirik ki, hansı ki bu kimi hallar varsa nəqliyyat vasitəsindən çıxarılsın. Əks təqdirdə əməkdaşlarımız tərəfindən saxlandığı təqdirdə barələrində qanun müvafiq tədbirlər həyata keçiriləcək. Doğrumu? Sürücülərlə bağlı olan məqamlar, məsələlər kifayət qədər aşağı-yuxarı bəllidir, hansı profilaktik işlər görülməlidir. Bu arada bir zamanlar mən xatırlayıram, təxminən bir 5-10 il bundan qabaq, 5 il bundan qabaq daha dəqiq, paytaxtımızda nizamlanmayan, yəni qanunla qadağan olmuş yerlərdən yolu keçən piyadalar cərmələnirdi. Sonradan bu praktika sanki yox oldu və indi biz görürük ki, nəinki balaca yollarda. Hətta görürsən ki, böyük bir trastdır, maşın sürətlə, 100-120 sürəti ilə maşın orada gedir, şütəyir və insanlarsa qorxmadan həmin yolu keçirlər. Bəli, düzgün qeyd edirsiniz. Bu günləri bu istiqamətdə Bakı Şəhər Dövlət Yol Polisinin əməkdaşları hansı ki dislokasiya üzrə xidməti ərazisində belə hal aşkarladığı təqdirdə onlarla əsas məsələ yenə deyirəm, inzibati məsuliyyət cəlb etmək deyil. Profilaktiki söhbətlər aparılır. Yəni bu kimi halların həm özünün, həm də digər hərəkət iştirakçılarının həyat və sağlamlığı üçün təhlükə olduğu bildirilir. Hansı ki dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq yenə də bu kimi qaydanı pozan sürücülər barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 338-ci maddəsinə əsasən tədbir həyata keçirilir. Yəni yol hərəkətinin ən müdafiəsiz iştirakçısı olan piyadada bayaqlar qeyd etdiyiniz kimi nizamlanmayan piyada keçidini elə keçməlidir ki, o əmin olmalıdır ki, nəqliyyat vasitəsinin sürücüləri ona yol verib, ondan sonra keçməli. Bir də görürsünüz ki, telefonla danışa-danışa qulaqlıqdan istifadə edirlər, demək olar ətrafda baş verənlərdən heç nədən xəbər olmur və rahat şəkildə keçirlər ki, bu da bir belə deyək, zolağı keçir, iki zolağı keçir, hansı ki orada zolaqlarda nəqliyyat vasitəsinə ona yol verir. Amma üçüncü zolaqdakı nəqliyyat vasitəsinin sürücüsü diqqətsizliyindən mi deyim,
Bilirsiniz, sürücü piyada məsuliyyətsizliyi de burada önə çıxan məsələlərdəndir ki. Bunu hardan öyrənməlidir, misal üçün piyada? Harda belə bir ədəbiyyat varmı və yaxud da hardan mariflənməlidir bütün bunu? Bilirsiniz, bununla bağlı qanunvericilikdə də piyadalarla bağlı onların hüquq və vəzifələri də var. Ən azından piyada bilir ki, ilkin bilik olaraq. Mən yolu hardan keçməliyim? Mənim hərəkətim üçün nəzərdə tutulmuş piyada keçidlər. Nizamlanan piyada keçidləri var, nizamlanmayan piyada keçidləri var. Nizamlanan piyada keçidləri təbii ki, svetoforla nizamlanır, avtomobillər dayanır, piyada da yenə də öz təhlükəsizliyini təmin etməsi məqsədilə rahat yolunu keçə bilər. Amma nizamlanmayan da əsasən elə piyada zolaqlarında baş verən yol nəqliyyat hadisəsi nizamlanmayan piyada keçidlərində baş verir ki, diqqətsizlik nümayiş etdirir, əmin olmur ki, artıq nəqliyyat vasitəsinin sürücüsü onu görüb. Yəni bir növ əmin olmalıdır ki, artıq sürücü ona yol verib, ondan sonra rahat və təhlükəsiz şəkildə yolu keçməlidir. Ətrafın müsahibəsi sizə təşəkkür edirik. Çox sağ olun. Günel, sanki mən başqa məqamlarda qeyd etmək istəyərdim mövzu ilə bağlı. Bilmirəm, artıq yeni tədris ili də başlayıb, valideynlərin bir çoxu uşaqların məktəbə tək yollanmasına etibar etmir, düzdür, qorxurlar, yolu səliqəsiz keçə bilərlər və s. və ilaxır. Lakin valideynlər lap tutaq ki, uşağın yanındadırlar. Bir də görürsən ki, yolu keçəndə ən belə məsuliyyətli anda, məqamda valideynlər uşağın əlini buraxır və bir də görürsən ki, qəflətən uşaq şığıyır həmin avtomobilin altına və avtomobil sürücüsü də artıq qəflətən müəyyən bir reaksiya göstərməli olur. Necə düşünürsünüz Günel? Bütün bu məqamlarda ümumilikdə həm valideynlərlə uşaqlar arasında dialoq vasitəsilə belə görünür ki, müəyyən yaş dövründə bu mümkün deyil. Valideynin nəzarətinin gücləndirilməsi önəmlidir bu məqamda? Təbii ki, önəmlidir, Anar. Valideyn ümumiyyətlə yol hərəkəti qaydaları ilə bağlı məlumatlar ilk olaraq məktəbdən verilməlidir. Məsəl üçün, mən dəfələrlə şahidi olmuşam ki, valideyn övladı ilə yolu keçir. Uşaq ya sağ qolunu qaldırır, ya da sol qolunu qaldırır yolu keçməsində və soruşuram ki, bunu hardan öyrənmisən? Bir məktəbdə. Demək ki, bütün bunların təbliğində, onların marifləndirilməsində, bəli, tədrisin də rolu böyükdür, təhsilin yol, rolu böyükdür. Yol həm infrastrukturdur deyirlər, yol bəli. Həm mədəniyyətdir deyirlər. Odur ki, çalışaq öz mədəniyyətimizi doğru təbliğ edək. Elə bayaq qonağımızla yol infrastrukturundan danışmışdıq. Bəli. Elə bilirik ki, bir daha anlamış olduq ki, yol iştirakçılarının gününü sağ-salamat, sağlam şəkildə başa vurması üçün müəyyən bir biliklərə günel yiyələnməsi lazımdır. Və beynəlxalq standartlara cavab verən yolların da olması vacibdir. Yolların beynəlxalq standartlara cavab verməsi ilə bərabər biz bilirik ki, artıq yavaş-yavaş bizdə müəyyən mənada bu yöndə işlər aparılır və çünki qarşıda böyük bir tədbir gözləyir bizi. Bəli, belə bununla bağlı müəyyən edilmiş zolaqlar çəkilib yollarda. Əməkdaşımızın hazırladığı məşhur COP29 zolağı günə hər yerdə görürük. Əməkdaşımızın hazırladığı sujet də elə bu mövzu ilə bağlıdır. Bir izləyək. Paytaxt yollarında salınan yeni zolaq. Bəs görəsən sürücüləri çaşbaş salan bu xətlənmə nəyi bildirir? COP29 zamanı bu zolaqlardan yalnız ictimai nəqliyyat vasitələri və tədbirlə əlaqədar xüsusi icazələrə sahib olan nəqliyyat vasitələri istifadə edə biləcək. Fərdi avtomobil sahibləri bu zolaqdan istifadə edə bilməyəcək və tədbir zamanı zolaqlara xüsusi icazəsi olmadan girən sürücülər cərimələnəcəklər. Sürücülərimiz isə taksi sürücüləri, yəni məncə yəni bir problem olmaz. Taksi sürücüləri də o zolaqdan istifadə edirsə çox gözəl olar. Bu tıxaclar hamısı bu zolağın hesabına əmələ gəlir də hamısı. Şəhərdə maşın sürmək mümkündür. COP29 yazılanlar var ha. Onlara indi hal-hazırda keçmək olar, sürmək olar. Amma COP29 vaxtında orada icazəsi olanlar keçə biləcəklər, sürə biləcəklər. Amma hal-hazırda elə bir orada kambira məsələsinin qüvvədə deyil, çəkmir. İndi elə bir təklif vurublarsa biz də məcbur olaraq əməl etməliyik. Bəli, əməl etməliyik. Çünki 20 miqyaslı beynəlxalq tədbirlərə ev sahibliyi edən ölkələrdə də bu kimi addımları görmək mümkündür. Nəqliyyat üzrə ekspertlər də deyirlər ki, bu kimi qərarların verilməsi zamanı yol hərəkəti iştirakçıları əvvəzdən məlumatlandırılmalı, proses mərhələli şəkildə baş tutmalıdır. Sadəcə olaraq bunun bir hüquqi əsası da olmalıdır. Məsələn, dünyanın bir neçə ölkəsində maraqlanmışam, o tədbirlər zamanı yollarda müəyyən zolaqlara və yaxud da müəyyən yollara xüsus status verirlər. Digər nəqliyyat vasitələri üçün hərəkəti qismən kateqoriyalar üzrə məhdudlaşdırılır. Amma bütün bunlar hamısı qanunvericilikdə göstərilir. Yaxşı olar ki, bax bizdə də belə olsun.
Məsələ ilə bağlı Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, sözgedən zolaqlar noyabrın 11-dən 22-sinə dək paytaxta keçiriləcək COP29 zamanı fasiləsiz hərəkətin təmin edilməsi məqsədi ilə istifadə ediləcək. Anar, elə yeri gəlmişkən qeyd edim ki, Avropa oyunları vaxtı da xüsusi zolaqlar tətbiq olunmuşdu. Yəni, bu təcrübə artıq olub ölkəmizdə. Ümumiyyətlə, son dönəmlərdə ölkəmizdə keçirilən beynəlxalq tədbirlər vasitəsilə şəxsi düşüncəmə görə ümumi maarifləndirmə səviyyəmiz kifayət qədər artıb və bir çox məqamlarda, bir çox məsələlərdə elə Formula 1-in keçirilməsi zamanı mənim xatirimdədir. Bazar günü idi, Rusiyanın Soçi şəhərində yaşayan bir sakin mənə yaxınlaşdı, baxdı, Formula 1 artıq başa çatmışdı. Gördü ki, sizdə deyir yolları nə tez əvvəlki qaydasına gətirirlər, həmin o maneələr nə tez sökülür. Yəni biz artıq müəyyən mənada təcrübəliyik deyə bütün bu tədbirlərin öhdəsindən gəlirik. Həm vətəndaş olaraq burada vətəndaş məsuliyyəti üzərimizə düşür. Elə izlədiyimiz süjetdən də gördüyümüz kimi vətəndaşlarımız da kifayət qədər bütün bu məqamlardan məlumatlıdırlar və bu məsələdə bizə ən böyük köməkçi nədir günə? Ən böyük köməkçi müasir texnologiyalardır. Ümumiyyətlə həmin bu müasir texnologiyalara, yeni tətbiqlərə, kartlara münasibətiniz necədir günə? Əgər işimizi asanlaşdıracaqsa, niyə də yox? Əsas məsələ elə odur ki, işimizi asanlaşdırsın. Bax, bu açar sözü idi. Günel, amma Bakı kart tətbiqi bir müddətdir ki, işləmir. Özü də maraqlıdır ki, Günel, ilk vaxtlarda o həmin tətbiq yarananda biz onu işlədirdik, görürük ki, hə, müəyyən fasilələr var idi, sonradan yenidən həmin tətbiq işləyə vəziyyətə gəlirdi. Amma bir müddətdir ki, ümumiyyətlə işləmir, əl çatmaz olub, maraqlıdır. Bunun səbəbləri nədir? Əməkdaşımız Məryəm Abdullazadə mövzunu ətraflı araşdırıb. Bir aydan çoxdur ki, BakiKart tətbiqi fəaliyyətini dayandırıb. Sərnişinlər məhz bu tətbiq vasitəsi ilə nəqliyyat kartlarına onlayn pul ödəmə imkanına sahib idilər. Hazırda isə tətbiqin ümumiyyətlə işləməməsi sərnişinlər arasında müəyyən narazılıqlar doğurur. Onlayn tətbiq çox lazımdır, o çox böyük çətinliklərə səbəb olur. Çünki birdən olur ki, elə bir yerdə olursan ki, yükləyə bilmirsən. Hər şey səmərəli olsun ki, insanlar ondan səmərəli istifadə edə bilsin. Yəni, hər bir insan çətinlik çəkir həm marşrutdan, həm mobil tətbiqdən. Tətbiqin hələ ki işləməməsi ilə yanaşı paytaxtın əksər dayanacaqlarında BakiKart ödəmə terminallarının mövcud olmamasını da şahid oluruq. Belə ki, bu situasiyada sərnişinlərin nəqliyyatdan istifadəsində müəyyən mənada maneəyə çevrilib. Mən qəsəbədən gəlirəm. Mənə çətinlik olur. Birdən baxıram ki, kartım boşdur. Mənə gedişdə çətinlik olur. Uşu gözləməli oluram, kimdənsə istəməli oluram. Yaxşı olar ki, tək şəhərin mərkəzində yox, qıraq ərazilərdə də bunlar olsun da. Belə dayanacaqda terminalların olmamağı bizə çətinlik törədir. Əlbəttə olmalıdır. Ekspertlər də nəqliyyatda sərnişinlərin hərəkət rahatlılığının təmini üçün həm tətbiqin bərpasını, həm də terminalların sayının artırılmasına zəruri hesab edirlər. Bugün vətəndaşlarımız ictimai nəqliyyatın avtobus segmentinə daha çox maraq göstərirlər. Artıq əvvəlki aylara və illərə nisbətən biz görürük ki, vətəndaşlar ictimai nəqliyyatda hərəkət etməyə üstünlük verirlər. Elə bunun üçün də biz çalışmalıyıq ki, Bakı kartı daha funksional olsun, internet vasitəsilə ödəmələr həyata keçirilsin, mobil tətbiqlə ödəmələr həyata keçirilə bilsin və bununla yanaşı paralel olaraq çalışmaq lazımdır ki, dayanacaqlarda Bakı kart terminalların sayı artırılsın. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən aldığımız məlumata görə BakiKart tətbiqində yaranan texniki nasazlığın aradan qaldırılması istiqamətində işlər davam etdirilir. Sərnişinlərdən ictimai nəqliyyatda ödəniş üçün müvəqqəti olaraq BakiKart kartlarından və mövcud digər alternativlərdən istifadə etmək xahiş olunur. O ki, qaldığı terminalların sayının artırılmasına qurumdan bildirilir ki, hazırda sərnişinlər BakiKartın balansını artıra bilməsi üçün nisbətən daha çox imkanlara sahibdirlər. Əgər əvvəllər yalnız dayanacaqlar 250-yə yaxın terminal var idisə, hazırda Bakı şəhərinin bütün ərazisini əhatə edən xeyli sadə milyon ödəmə terminalı BakiKart ödənişini qəbul edir.
Bəli, Bakı kartların balansını ödəmək üçün milli ön vasitəsilə də bunu etmək mümkündür. Milli önlə bağlı da son vaxtlar, bəli, milli önlərin fəaliyyəti ilə bağlı vətəndaşlar arasında müəyyən narazılıq, daha doğrusu anarın da qeyd etdiyi kimi açıq suallar yaranır və bunlardan biri də terminallarda komissiyaların tutulması məsələsidir. Hətta bununla bağlı təqdim olunan qəbzdə məlumatın verilməməsidir. Və sosial şəbəkələrdə bu məqam geniş müzakirə mövzularından biridir. Məsələ ilə bağlı Adiyatı şirkətin baş inzibatçısı Əli Quliyev mövqeyini açıqlayıb bir gizləyək. Milyon terminalları vasitəçi kimi bu prosesdə çıxış eləyir. Biz sadəcə olaraq müştəri ilə bank arasında vasitəçi kimi ödənişlərin qəbul edib banklara ötürürük. Və bütün tutulan komissiyalar banklar tərəfindən tutulur. Milyon xidməti müştərilər üçün pulsuz fəaliyyət göstərir. Bu komissiyalar barəsində biz öz tərəfimizdən milyon terminalların önündə bütün məlumatları müştərilərə göstəririk. Komissiya haqqında bütün məlumatlar terminal üzərində göstərilir. Sadəcə müştərilərdən xahiş olunur ki, biraz diqqətli buna yanaşsınlar. Dünya proqramımız tam sürət davam edir. Qeyd etmək istəyirik ki, hörmətli tamaşaçılar, bir daha xatırladaq ki, bizim qaynar xəttimiz də var. 0-12-130-40-40 həmin qaynar xəttə müraciətlərinizi ünvanlayırsınız. Sizi maraqlandıran məsələləri işıqlandırmağa çalışacağıq. Eyni zamanda bütün sosial yönümlü, bizim proqramın profilinə uyğun olan bütün məsələləri işıqlandırmağa çalışacağıq. Qarşıdakı dəqiqələrdə sizin nədən xəbəriniz olacaq? İzləyək. Minimum əmək haqqı və pensiya artırılacaq. Artım kimlərə şamil olunacaq? Qəzalı körpüdə qəza qaçılmazdır. Sabirabad sakinləri təşviş içində. Təbiətin şıltaqlığı, qubalıların narahatlığı. 50 metr girib bağların içinə. Bütün ağacları, meyvə ağaclarının hamısını yuyub aparıb. Artıq göstəriş verildi ki, gələn ildən minimum əmək haqqı və minimum pensiya yenə də artırılacaq. Bu sözləri Prezident İlham Əliyev 7-ci çağırış Milli Məclisin ilk iclasındakı çıxışında söyləyib və təbii ki, bu xəbər ilk olaraq pensiya yaşına çatan və hazırda pensiya alanların daha çox marağına səbəb olub və mövzunu studiyamızın qonağı millət vəkili Vüqar Bayramovla davam etdirəcək. Vüqar müəllim, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Vüqar müəllim, ilk olaraq belə bir sual yaranır. Kimlərə şamil olunacaq və ümumiyyətlə burada kateqoriyalar nəzərdə tutulubmu? Əvvəla, təbii ki, minimum əmək haqqı həm də minimum pensiyanın artırılması nəzərdə tutulur və cənab prezident bununla bağlı artıq göstərişlər verib. Əmək Bəni Sosial Müdafiəsi Nazirliyi tərəfindən noyabrın 1-nə qədər təkliflər hazırlanacaq və təqdim olunacaq. Pensiya artımlarını, yəni siz xüsusən pensiyanı qeyd etdiniz, çünki bizim vətəndaşlarımız da pensiya artımlarına xüsusi diqqət ayırırlar, çünki pensiya alan vətəndaşlarımız daha çox sosial təminata ehtiyacı olan vətəndaşlarımızdır. Pensiyalarla bağlı əslində iki növ artım olacaq, yəni iki istiqamətli artım olacaq. Birincisi, minimum pensiya alan vətəndaşlarımızın pensiya məbləği artacaq. Yəni, hansı vətəndaşımız ki, minimum pensiya alır, o vətəndaşlarımızın pensiya məbləği artırılacaq və artıq artırılmış, gələn ildən etibarən artırılmış və təbii ki, qeyd etmək istərdik ki, büdcə paketində artıq artım faizi də müəyyənləşəcək. Həmin faizlə, yəni artırılmış faizlə pensiyaların aylıq olaraq almaq imkanları malik olacaq. Bu, minimum pensiya alan bütün vətəndaşlarımızı əhatə edəcək. Hansı vətəndaşımız ki, hal-hazırda minimum pensiya alır, həmin vətəndaşlarımızın pensiyalarında artımlar olacaq. İkinci növ pensiya artımları bu 2025-ci ildən eyni vaxtdan tədbiq ediləcək artımlardır. Söhbət təbii ki, pensiyaların indeksləşdirilərək artırılmasından gedir. Və bildiyiniz kimi, əmək pensiyaları haqqında qanun əsasən əmək pensiyaları tam olaraq indeksləşdirilir. Və indeksləşdirmə zamanı 2024-cü ildə ölkə üzrə nominal orta aylıq əməkdəki artım faizi nəzərə alınmaqla bütün növ əmək pensiyalarında artımlar həyata keçiriləcək. Bu, hansı əmək pensiyalarıdır? Yəni, bildiyiniz kimi, qanunən əmək pensiyalarının üç növü var. Yaşa görə əmək pensiyası alan vətəndaşlarımız, əgər vətəndaşımız pensiya çıxıbsa, yəni pensiya yaşı tamam olubsa və artıq pensiya alırsa, həmin vətəndaşımızın hətta minimum pensiya almasa da belə,
həmin vətəndaşımızın, yəni minimumdan daha yüksək pensiya alsa da belə, həmin vətəndaşımızın pensiya məbləği yenə də yanvarın 1-dən etibarən indeksləşdirilərək artırılacaq. Yəni yaşa görə əmək pensiyası alan vətəndaşlarımızda nə qədər artırılacaq bu qərmə? Artımlar olacaq. O məsələyə də toxunaram. Digər iki kateqoriyanı deyim ki, çünki bütün yəni birinci suala cavab olaraq. İkinci növ əmək pensiyası, təbii ki, bu valideynini itirmiş vətəndaşlarımıza verilən əmək pensiyalardır. Və bu pensiyalarda da artımlar olacaq. Burada da hansı məbləğdə olmasından asılı olmayaraq həmin pensiyalar indeksləşdiriləcək. Üçüncü istiqamət əlilliyə görə verilən əmək pensiyalarıdır və əlilliyə görə verilən əmək pensiyalarında da yanvarın 1-dən etibarən məbləğindən asılı olmayaraq əmək pensiyaları bu növ əmək pensiyalarda indeksləşdirilərək artırılacaq və təbii ki, bu deməkdir ki, indeksləşdirmə bütün növ əmək pensiyası alan vətəndaşlarımıza əhatə edəcək. Minimum pensiyadakı artımlar minimum pensiya alan vətəndaşlarımıza əhatə edəcək və burada çox qısa olaraq bir məqamda qeyd edim ki, aydınlıq üçün minimum pensiya alan vətəndaşlarımızın həm təbii ki, o pensiyalar əmək pensiyası olduğuna görə indeksləşdirməyə daxil edilir. Eyni zamanda təbii ki, həmin pensiyalar minimum səviyyəsində olduğuna görə həm də minimum pensiya artırıldığı üçün artırılır. Hansı faizdə artımların olacağı gözlənir? Təbii ki, öncə də qeyd etdiyimiz kimi, Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən noyabrın 1-nə dək təkliflər təqdim olunacaq və büdcə paketində, mövcud imkanlar çərçivəsində həm minimum əmək haqqıda, həm də minimum pensiyada artımlar olacaq. Büdcə paketində hansı rəqəmlər var? Təbii ki, bu minimum əmək haqqı və minimum pensiyanın bağlı artım deyil, amma ümumiyyətlə, sosial təminat və sosial müdafiə xərcləri 14% artırılacaq və 2025-ci ildə sosial təminat və sosial müdafiə ayrılan vəsaitin əzmi yalnız dövlət büdcəsinin, burada dövlət sosial müdafiə fondunun büdcəsi daxil deyil, 5 milyard manata yaxın olacaq. Yəni 4 milyard 998 milyon manat vəsait dövlət büdcəsindən sosial təminat və sosial müdafiə üçün ayrılacaq. Qarbən, burada həm də özəl sektoru maraqlandıran məqamlar var. Minimum əmək haqqının artırılması özəl sektora necə təsir göstərəcək bu maraqlar? Minimum əmək haqqı anlayışı əməyin alınma ödənilməsinə minimum səviyyədə ödənişin edilməsidir. Yəni, bu o demək ki, minimum əmək haqqının artırılması və ya minimum əmək haqqının özü yalnız dövlət sektoruna əhatə etmir. Ümumiyyətlə, çalışan bütün vətəndaşlarımıza əhatə edir. İlkin qiymətləndirmələrə görə təxminən minimum əmək haqqının artırılması təxminən 600 mindən artıq vətəndaşımıza təsir göstərəcək əmək haqqının. Çünki bir tərəfdən özəl sektor var, tamamilə doğru qeyd etdim, çox vacib məqamdır. Çünki əgər minimum əmək haqqı artırılırsa, bu artıq avtomatik olaraq özəl sektorda, bəli, minimum səviyyədə əmək haqqı olan vətəndaşlarımızın da əmək haqqlarında artımlara gətirib çıxarır. Çünki artıq əgər hazırda 345 manat minimum əmək haqqıdırsa, növbəti ildən sonra minimum əmək haqqı artırılaraq yeni məbləğ müəyyənləşəcək və özəl sektorda çalışanlar da həmin məbləğdən aşağı əmək haqqı vermək hüququna malik olmayacaq. Və, yəni, bu deməkdir ki, özəl sektorda çalışanların əmək haqqları avtomatik olaraq artırılır. İkinci, mühüm bu istiqamətdə, yəni əhatəlilik baxımından mühüm məqam ondan ibarətdir ki, minimum əmək haqqı yalnız minimum əmək haqqı alan, yəni minimum maaş alan vətəndaşlarımızı əhatə etmir. Minimum əmək haqqı eyni zamanda tarif cədvəli üzrə dövlət sektorunda çalışan və əmək haqqı alan vətəndaşlarımızı da əhatə edir. Çünki həmin vətəndaşlarımızın əmək haqqları minimum səviyyədən yüksək olsa da belə, həmin əmək haqqlar minimum əmək haqqıya bağlıdır. Və minimum əmək haqqı artdığı üçün... Onlar da artacaq. Bəli, avtomatik olaraq həmin əmək haqqlarda da artımlar olacaq. Çünki praktik olaraq bağlılıq, yəni meyyar minimum əmək haqqıdır. Ümumiyyətlə, minimum əmək haqqının meyyar kimi istifadə olunan bütün ödənişlərdə artımlar olacaq. Çünki minimum əmək haqqı məbləği artırılırsa, nəticə itibarilən və meyyar olaraq minimum əmək haqqı bağlılıq varsa, deməli, bu da digər ödənişlərdə artımları gətirib çıxaracaq. Ona görə də çox fərqli dövlət sektorunda çalışan və əmək haqqları müəyyənləşdirən zaman minimum əmək haqqıya maaşları bağlı olan vətəndaşlarımızın da əmək haqqlarında artımlar olacaq. Təbii ki, bu dövlət qurumlarında, xüsusən tarif cədvəli üzrə çalışan dövlət qurumlarında fərqli əmək haqqı artımlar formasının da özünü göstərəcək. Bundan bağlı minimum əmək haqqı artdıqdan sonra Nazirlər Kabineti tərəfindən də uyğun sənəd imzalanacaq və nəticədə bu ilkin qiymətləndirmələrə görə minimum əmək haqqının artırılması təxminən
600 min vətəndaşımızın maaşlarında artımları gətirib çıxaracaq. Vüqar müəllim, bilirsiniz ki, bizim verilişimiz həm də YouTube üzərindən canlı yayımlanır və qaynar xəttimiz var 010-230-40-40 və tamaşaçımızın biri yazır ki, elə fürsətdən istifadə edib Vüqar müəllimə bir sual vermək istəyirəm. Göyçayda 103 yaşlı Solmaz İsayevan ailəsi yazır ki, pensiya məbləği səhv hesablandığına görə 16 min ayda 200 manata bölünüb, hər hansı bir xoşa gəlməz hal baş verərsə, bu zaman necə olacaq? Yəni, vətəndaş bu halda nə etməlidir? Qalan məbləği necə alacaqlar? Burada pensiya məbləğinin səhv hesablanmasında iki məqam var. Birincisi, pensiya məbləği az hesablanıb. Digər məqam isə pensiya məbləğinin çox hesablanmasıdır. Belə anlaşıldı ki, vətəndaşımızın müraciəti pensiya məbləğinin çox hesablanması ilə bağlıdır. Yəni, Əgər vətəndaşımızın pensiyası az hesablanmasına bağlı. 16 mini bölüblər, belə deyilir. Vətəndaşın da artıq 103 yaşı var. Əgər pensiya məbləği az hesablanıbsa, o zaman vətəndaşımız Dövlət Sosial Müdafiə Fonduna müraciət etməklə pensiyanın yenidən hesablanmasını və az hesablanmış vəsaitin, təbii ki, burada əgər məbləq böyük deyilsə, yəni fərq böyük deyilsə, həmin vəsait bir dəfəlik də ödənilə bilər. Çünki 16 mindir. Və həmin məbləği yazır ki, 6 aydır mən hissə-hissə alıram 200 manat. Yəni, məbləq yüksəldilə bilər, Vüqar müəllim ki, 200 deyil, misal üçün 500, 600. Vətəndaş özü, yəni yaşını nəzərə almaqla müraciət edib, məbləğin artırmasını xahiş edə bilər. Çünki məbləq 16 min manat olduğuna görə, təbii ki, orada artıq bir dəfəlik ödəniş həyətə keçirilmir, çünki məbləq nəzərə alsa ki, bu sosial məsələdir, həssas məsələdir və Dövlət Sosial Müdafiə Fondu da mütəmadi olaraq bu tip müraciətlərə mən qeyd etmək istərdim. Çox diqqətlə reaksiya verir. Çünki bizə də xeyli müraciətlər gəlir. Biz o müraciətləri Dövlət Sosial Müdafiə Fonduna ünvanlamışıq və onunla bağlı Dövlət Sosial Müdafiə Fondunun rəhbəri tərəfindən çox qısa zamanda qərarlar qəbul edilir. Bizim vətəndaşımızla bağlı təklifimiz və ya tövsiyəmiz ondan ibarətdir ki, Dövlət Sosial Müdafiə Fondunun Yerli şöbəsinə və ya Dövlət Sosial Müdafiə Fonduna prosedur qaydaları. Bəli, müraciət etsin onun və orada qeyd etsin, yəni 103 yaşının olması və ona görə də o hissiz ödənişlərin artırmasını xahiş etsin və əminəm ki, o istiqamətdə addımın atılması mümkün ola bilər. Vüqar müəllim, ətraflı müsahibə üçün sizə təşəkkür edirik. Təşəkkür edirəm dəvətə görə. Siz sağ olun. Günel, bu pensiyalarla bağlı bütün bu məsələləri hələ digər verilişlərimizdə də müzakirə edəcəyik. Çünki ən aktual məsələlərdən biridir. Ən aktual məsələlərdən biri digər məqamı isə artıq payız mövsümünün gəlişi ilə bağlıdır. Payız mövsümü haqqında da düşünürəm ki, hələ bu studiyada çox danışacaq. Çünki, misal üçün, regionlarda Qubada axan Qaraçay 2 ildir ki, sahil boyu təsərrüfata ciddi ziyan vurmaqdadır. Və eyni zamanda... Və nəzərə alsaq ki, payız artıq bir neçə gündür daxil olub və havalar artıq yağış yağmağa başlayır və bu dövrün davam edəcəyini, qarşıdan da qışın gəldiyini nəzərə alsaq. İnsanların da qayğıları var ki, o torpaqları itirəcəklərindən qorxurlar, təbii məqamları nəzərə alaraq süjetimizi izləyək. Bura Qubanın Alış kəndi yaxınlığında Qaraçayın keçdiyi ərazidir. Sakinlərin bildirdiyinə görə son 2 il ərzində çayın məcrası kəskin şəkildə genişlənib və sağ sahil boyunca əhalinin pay torpaqlarını yuyub aparıb. Artıq payız aylarıdır və yenidən çayda suyun həcmi artmaqdadır. Bu isə çayın məcrasının bir qədər də genişlənməsinə səbəb olur. Alıç kənd sakini Qurban Bədəlovun Qaraçayın sahili boyunca əkdiyi 75 sot meyvə bağından cəmi 40 sot bağ sahəsi qalıb. 35 sot ərazidə yerləşən meyvə bağı tamamilə məhv olub. Bu diyandığım ərazi vaxtı ki, mənim pay torpağımın tən ortasıdır. Deməklə ki, bu zoğal ağacı mənim pay torpağımın ortasında yanlara isə meyvə ağacları var idi. Həndi hal-hazırda bir dənə meyvə ağacı qalmayıb. Bir dənə çay içində bu zoğal ağacı qalab. Ərməki, yuxarı digah kənd sakinlərinin də təsərrüfat sahələri sel sularının təsirinə məruz qaldığından, əkin və bağ sahələrinin böyük bir hissəsi indi çay yatağına çevrilib. Orada əkin əkmişdim mən orada, otuz tutundalı, həmin yeri də aparıb, indi heç nəki bilmirəm. 2 ildə davam edirdi, ardıcıl, deyəmur, sel gəldi apar. Əvvəl bu çayın yatağı bu qədər geniş deyildi, deməli, bu son illərdə,
çayın yatağı həddən artıq genişlənib, cemaatın pay torpaqlarını yuyub aparır. Demək olar ki, hesab elə ki, çay 50 metr girib bağların içinə. Məsələ ilə bağlı Quba su melorasiya sistemlərinin istismarı idarəsinə müraciət etdik. Elə çəkiliş əsnasında əraziyə texnika göndərildi. Qaraçay çayının rayonunun yuxarı digah, Ərməki və Alış kəndlərindən keçən hissəsində çayın sağ və sol sahillərində kənd sakinlərinə məxsus təsərrüfat sahələrinin sel və daşınlarda mühafizəsi məqsədi ilə müvafiq komissiya yaradılmış. Sahil mühafizə bəndlərinin tikintisi ilə bağlı təkliflər hazırlanaraq Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinə təqdim olmuşdur. Lakin ilkin qabaqlayıcı tədbirlər olaraq idarə mexanizm vasitəsilə çay məcrasında məcra tənzimlə tədbirləri görülür. Sahil boyunca bənd vurma işlərinin nə vaxt başlanacağı bəlli deyil. Ancaq payızın leysən yağışları yaxınlaşmaqdadır. Bu isə dağ çaylarında suyun həcminin artmasına gətirib çıxaracaq və yeni fəsadlara yol açacaq. Hörmətli tamaşaçılar, anonslardan da izlədiyiniz kimi Sabirabad rayonunun Suqovuşan kəndindəki körpü qəzalı vəziyyətdədir. Hətta iş o yerə çatıb ki, sürücülər və piyadalar körpünü keçmək üçün həyatlarını təhlükəyə atmaq məcburiyyətindədir. Sakinlər özləri məsələ ilə bağlı aidiyyəti quruma müraciət etdiklərini deyirlər. Belə olan halda mövzunu araşdırmaq qərarına gəldik. Təbii ki, nəticə nə oldu, izləyək. Uzunluğu 10, eni 3 metrə yaxın olan körpü su kanalının üzərində yerləşir. Ötən əsrin 90-cı illərində kənd cəmaatı tərəfindən tikilən körpü hazırda qəzalı vəziyyətdədir. Hazırda biz Sabirabad rayonunun Suqovuşan kənd əhalisinin necə deyirlər nicat yolu olan körpünün üzərindəyik. Əgər buna körpü demək mümkündürsə. Uzun illər qəzalı vəziyyətdə olan bu körpüdən təkcə piyadalar deyil, həmçinin sürücülər də istifadə edirlər. Daha doğrusu göz görə-görə bu körpüdən istifadə edən piyadalar və sürücülər öz həyatlarını təhlükəyə atırlar. Sakinlər deyir, payız-qış aylarında yağış, qar yağan kimi günləri göyəskiyə bükülür. Torpaq yol palçıqlı, körpü isə qəzalı vəziyyətdə olduğundan heç bir avtomobil kəndə gəlmək istəmir. Nə böyük keçə bilir, nə uşaq keçə bilir. Valla dəfələrlə maşınlar düşüb ora, çıxardmışıq, neçə maşını çıxardı. Heyvanın qıçı düşüb, yerimək olmur, qışda vafkey yerimək, sürüşsən oradan az qala özü güdünən saxlayırsan da. Yəni, bərbad gündədir. Nə tər deyim, keçmək mümkündür, yararsız haldadır. Uşaq da düşüb ələ. Bizim yaşadığımız müddətdə bu körpünü özümüz bərpa eləyib düzəldirik, qırılır, yenə də qalırıq yenisizərək. Uşaqlar məktəbə gedə bilmir. Biri xəstə olur, skoru gələ bilmir. Ev yandı, bacarını gələ bilmədi. Nə qədər müraciət edirik, nə inirik, hara müraciət edirik, xeyri yoxdur. Sakinlərin sözlərinə görə, körpünün təmiri ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də nəticəsiz qalıb. Məsələ ilə bağlı Kürkəndi kənd ərazi vahidliyi ilə əlaqə saxladıq. İcra nümayəndəliyindən bildirildi ki, bu barədə aidiyyatı qurumlar məlumatlandırılıb. Körpünün olduğu su kanalı Sabirabad Su Meliorasiya Sistemləri İdarəsinin balansındadır. Əgər icazə verilərsə, körpünü təmir etmək mümkündür. Üst tutduq adı çəkilən quruma. İdarədən isə bu barədə rəsmi müraciət edilmədiyi bildirildi. Yaxşı olardı ki, həmin vətəndaşlar rəsmi müraciət eləsinlər idarəyə. Baxarıq və öz rəyimizi bildirərik. Yalnızca qabazdan deyim ki, mən o körpünü görmüşəm. Açıq körpüdür. Əvvəllər çünki orada müraciət olurdu ki, borulu keçid olsun, ona razılıq verməmişdik. Açıq körpüdür. Elə bilirəm ki, məsələ müsbət həllini tapa bilər. Deməli, illərdir qəzalı olan körpünün təmiri üçün kənd cəmaatının idarəyə müraciət olmalıdır. Özü də rəsmi. Faktiki olaraq payız mövsümü gəldi demək, bizim regionlarda yaşayan insanların qayğıları da 1-5 artır. Eyni zamanda biz 1-2 meyvə bağlarında da yığın vaxtı artıq gəlib çatıb. Necə deyərlər, deyək ki, bərəkətli olsun. Lakin eyni zamanda həmin meyvələrin artıq bundan sonraki mərhələlərdə, bazara qədər ki mərhələdə onların saxlanılması məsələsi var. Bəs onlar necə saxlanılacaq? Artıq aydındır. Saxlama kameralarından danışacaq. Çünki fermerlər artıq məhsullarını yığıblar və soyuducu kameralara daşınmalıdır. Bəs fermerləri qani edirmi? Kifayət qədər soyuducu kameralar varmı? Mövzunu əməkdaşımız Ramiz Ramazanlı araşdırıb, izləyək.
Quba bağlarında alma yığımının qızğın vaxtı başlayıb, bağbanlar havanın əlverişli olmasından istifadə edərək məhsulu vaxtında toplamağa çalışırlar. Hətta gördüyünüz bax bu qışda yetişəcək alma növü də indidən yığılır və xüsusi şəraitdə qış üçün tədarük olunur. 20 ildir təsərrüfatla məşğul olan Cahid Məmmədov artıq bu sahəni 5 barmağı kimi əzbər bilir. Onun sözlərinə görə qızıl qayda yetişən məhsulu vaxtında və düzgün yığıb saxlamaqdan ibarətdir. Ötən il 2 hektar bağdan 80 ton alma tədarük edən fermer bu il məhsuldarlığın bir qədər az olduğunu bildirsə də məyus deyil. Deyir, əsas odur ki, məhsul satılana dək xarab olmasın. İri həcimli, iri kalibrli almaların yığımına başlamışıq. Birinci mərhələdə, ikinci mərhələ bir neçə gündən sonra həyata keçiriləcək. İlk mərhələdə bu iri həcimli, iri kalibrli meyvələri soyuducularda, soyuducu ambarlarda saxlayacaq. Qalan hissəsini də yəqin ki, indi yığıb həyətdə ambarlarda saxlayarıq. Bağbanlı kəndindən olan fermer Cabbar Poladov isə toplayacağı məhsulu soyuducu ambarda saxlamaq istəmir. Deyir, bir ton almanı bir ay soyuducu kamerada saxlamaq 40 manat xərç tələb edir. Bu qiymət isə onu qane etmir. Nə qədər havalar yaxşıdır, çalışsam meyvəni vaxtında yığım, tökülməsə həm də yerə. Vaxtında yığım, apam evdə saxlayayım, soyucudan istifadə eləməyəcəm, vaxtı satında satacağım almanı. Amma heç məhsulu toplamamış ambarlarda yer kirayələyən bağ sahibləri də az deyil. Buna baxmayaraq fermerlər məhsulun düzgün şəraitdə saxlanılmasından narahatdılar. Rütubət, müəyyən rütubət düzgün tənzimlənmir. Qorxduğumuz səbəb odur ki, saxlama kameralarında müəyyən problemlər yaranır saxlama şərtlərində və o da bizim məhsulumuz sayılır. Qeyd edək ki, Qubada tutumu 3000 tona yaxın olan 20-yə dək soyuducu ambar var. Həmin ambarlarda məhsulun düzgün şəraitdə saxlanılmasına gəlincə... Düzgün müdaxilə olunmayan da, etilənin miqdarı artıq olan da, rütubət düzgün verilməyən də, temperatur, bir çox hallar var burada, oksigenin faizinə. Əlbəttə ki, bunlar yerində olmayan da, təbii ki, meyvənin çıxmasında mənfi təsir göstərir. Bütün lazımı tədbirlər görülüb ki, meyvəmiz qışa daha yaxşı qalsın, daha sağlam qalsın. İl ərzində bazarlarımızı meyvəni təmin etmək üçün bütün tədbirlərimiz həyata keçirilib. Hazırda almanın sahələrdə topdan satış qiyməti 1 kilogram üçün 50-60 qəpikdir. Emal müəssisələri isə ikinci sort almanı kilogramı təxminən 6 qəpikdən alır. Hörmətli tamaşaçılar, verilişimiz interaktivdir və verilişimizin əvvəlində sizə bir sualla müraciət etmişik ənənəvi olaraq. Nəyə daha çox xərciniz çıxır? Kommunal xidmətlərə, qida məhsullarına və yaxud da ki, əyləncəyə. Qeyd edim ki, YouTube üzərindən də proqramımız canlı olaraq yayımlanır və səs vermədə təbii ki, iştirak edə bilərsiniz. Eyni zamanda qaynar xəttimizə də zəng vurub, hər hansısa bir belə deyək, sosial narahatlığınızla bağlı müraciət edə bilərsiniz. Və xəbərimiz var, davam edir. Qarşıdakı dəqiqələrdə xəbəriniz olacaq ki... Bakı-Sumqayıt sürət qatarına biletlər bahalaşır. Bəs öncədən bilet alanları hansı güzəşlər gözləyir? Yediyimiz niyə zəhərə dönür? Turşudan zəhərlənmə halları artır. Cənubi Qafqazın ilk və yeganə parkından xəbərimiz var. Ekskluziv reportajımızı nəzərdən qaçırmayın. Bakı-Sumqayıt sürət qatarına biletlər bağlaşır. Azərbaycan dəmir yolları ölkə daxili marşrutlar üzrə dinamik qiymət siyasına keçir. Bu barədə xəbəri bir qədər sonra təqdim edəcək Anar. Çünki bizim canlı bağlantımız da olacaq. Ceyhun Səbahəddin oğlu ilə bağlı və qurum əməkdaşı belə deyək, bizim suallarımızı cavablandıracaq. Amma ilk olaraq onu qeyd edim ki, işə götürən işçini bir ay qabaqcadan kağız daşıyıcıda və ya elektron informasiya sistemi vasitəsilə yazılı ərizəsi ilə xəbərdar etməklə əmək müqaviləsini ləğv edə bilər. Əgər deyilən vaxtda müqaviləyə xitam verilməyibsə, avtomatik olaraq uzadılmış sayılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əmək Qanunvericiliyinə riayət olunmasına Dövlət Nəzarəti Şöbəsinin müdür mavini Mehman Abdullayev deyib və bildirib ki, Əmək Məcəlləsinə edilən dəyişikliklərlə əmək müqaviləsi işçi və işə götürən arasında imza vasitəsilə elektron sənəd formasında bağlanılacaq.
Və digər bir xəbər isə müavinətlərlə bağlıdır. Bütün müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımların ödəniləcəyi tarix artıq açıqlanıb Günel. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib ki, bütün sosial ödənişlərin sentyabrın 25-də yekunlaşdırılması planlaşdırılır. Bu önəmli xəbəri də qeyd edək. Sizə çatdırdıq və təbii ki, Anarın biraz öncə qeyd etdiyi kimi Bakı-Sumqayıt sürət qatarına biletlər bahalaşır. Azərbaycan Dəmir Yolları ölkə daxili marşrutlar üzrə dinamik qiymət siyasətinə keçir. Belə ki, yeni qiymət siyasətinə əsasən bilet qiymətləri tələbdən asılı olaraq dəyişə biləcək. Qabaqcıl texnologiyalar sayəsində sərnişinlərə real vaxtda qiymətləri izləmək və ən uyğun səyahət vaxtını seçmək imkanı yaradılır. Artıq səfərə 30-25 gün qalmış və əks istiqamətdə 15% oturacağa bilet almış vətəndaşlara bəli ilə Anarın qeyd etdiyi kimi 15% indirimdə olacaq, hörmətli tamaşaçılar. Və mövzunun aktuallığı və suallarımızın çoxluğu nəzərə alınaraq əməkdaşımız Ceyhun Səbahəddinoğlu indi bizimlə birbaşa bağlantıdadır. Onun müsahibi isə Azərbaycan Dəmir Yolları Qapalı Səhədar Cəmiyyətinin Sərnişin Daşımaları Departamentinin rəisi Azər Fərəcovdur. Hər vaxtınız xeyirli olsun, Ceyhun. Qonağınızı da salamlayırıq buradan. Buyurun, eşidək siz artıq, mövzu bəllidir. Salam Günel, salam Anar, hər vaxtınız xeyir. Bəli, elə siz də bəzi üstünlükləri qeyd etdiniz. Üstünlüklərin də bəziləri ondan ibarətdir ki, dünəndən etibarən 23 sentyabr 2024-cü ildən etibarən artıq loyallıq proqramına start verildi Azərbaycan Dəmir Yollarında. Bu proqram daxilində nələr var, onların bəzilərini mən deyəcəm, ətraflı şəkildə isə Azər müəllim tamaşaçılarımıza çatdıracaq informasiyanı. Demək olar ki, burada artıq dünəndən etibarən start verilən yeni layihədə yer alan bəzi şeylərdən biri Wi-Fi sisteminin tətbiqidir ki, həm stansiyalarda, həm də qatarlarda, yəni bəzi stansiya və qatarlarda sərnişinlərə ödənişsiz Wi-Fi sistemi xidməti veriləcək. Bununla yanaşı həmçinin ADE mobil tətbiqini istifadə edən sərnişinlər də bəzi bonuslardan da istifadə edə biləcəklər. Bununla yanaşı, onu da qeyd edeyim ki, sərnişin daşınmada qiymət artımı da var. 10-20 qəpiyə qədər gediş haqqı qalxıb. Onunla bağlı da mən sualımı ünvanlayacağım ki, çünki bizim sosial media hesablarımızda bəzi vətəndaşların yazdığı sualları var. Sırf qiymət artımı ilə bağlı. Onu da bir sual verəcək ki, bundan sonra nələr baş verəcək Azərbaycan dəmir yollarında. Salam Azər müəllim, hər vaxtınız xeyir. Salam, hər vaxtınız xeyir. Azərbaycan dəmir yolları xidmət keyfiyyətini artırmaq və əlavə dəyər yaratmaq üçün yeniliklər edir. İlk olaraq loyallıq proqramını sərnişinlərimizə təqdim edirik. Bu proqram Abşeron dairəvi istiqaməti üzrə, yəni Sumqayıt-Bakı istiqaməti üzrə səfər edən sərnişinlərimiz üçün təqdim olunur. Sərnişinlərimiz Azərbaycan dəmir yollarının mobil tətbiqini yükləməklə ondan istifadə edərək səyahət etdiyi halda keşbəklər qazanacaqlar. Əlavə sorğuda iştirak, tətbiqin qiymətləndirilməsi, dostun dəvəti və s. xidmətlərdən də istifadə edərək bonuslar qazanacaqlar. Sonradan həmin bonusları özlərinin səfəri zamanı Abşeron dairəvi istiqaməti üzrə istifadə edə bilərlər. Növbəti yeniliyimiz 1 noyabrdan tətbiq ediləcək. Bu, dinamik qiymətlə bağlı siyasətdir. Bu yenilik rayonlar arası istiqamətlər üzrə təqdim olunur sərnişinlərin istifadəsinə. Burada sərnişinlər əvvəldən planlama edərək biletlərini aldığı halda və müxtəlif seçimlər üzrə yerləri seçdiyi halda indirimlər əldə edəcəklər. Bu da həm sərnişinlərə daha aşağı qiymətlə biletlərin əldə olunmasına, həmçinin dəmir yollarına öz qatarlarını təyinləyib əvvəlcədən planlanmasına imkan verəcək. Bu təcrübə həm bəzi qonşu ölkələrimizdə, həm Avropa ölkələrində mövcuddur və geniş istifadə olunur.
biz de bunu tətbiq etməklə müəyyən beynəlxalq standartlara və xidmət keyfiyyətinə uyğun xidmətləri göstərəcəyimizi planlayırıq. Növbəti yeniliklə bağlı siz artıq bayaq bildirdiyiniz kimi müəyyən stansiyalarda ictimai ödənişsiz Wi-Fi-nin təmin edilməsidir. Yəni sərnişinlərimiz internetdən ödənişsiz istifadə edə biləcəklər. Bu Abşeron dairəvi istiqaməti üzrə Bakı, Sumqayıt, Sabunçu, Pirşağı, Koroğlu, Bakıxanov stansiyalarında nəzərdə tutulub və artıq dünəndən istifadəyə verilib və hazırda test mərhələsində bir həftə ərzində testlər aparılacaq və bir həftədən sonra artıq tam fəaliyyətini göstərəcək. Rayonlar arası istiqamətlər üzrə bu xidmət Gəncə, Axtafa, Qəbələ və Göran stansiyalarında təqdim edilib artıq. Gələcəkdə bu stansiyaların sayını da artırmağı planlaşdırırıq. Burada sərnişinlərimiz qeydiyyatdan keçərək bir saat ərzində ödənişsiz internetdən istifadə edə biləcəklər. Digər yeniliyimiz qatarlarda internetin Wi-Fi vasitəsilə verilməsidir, ödənişsiz. Bununla bağlı hazırda işlər aparılır. Biz mobil operatorlarla birlikdə monitorinqlər keçirmişik Bakı-Axtafa, Bakı, Bakı-Qəbələ-Bakı istiqamətləri üzrə müəyyən nəticələr var və mobil operatorlara da müraciətlər olunub ki, onlar bu marşrut üzrə öz mobil şəbəkəsini gücləndirsinlər. Həmçinin əlavə olaraq bu internetin verilməsi üçün qatarlara da xüsusi avadanlıqların quraşdırılmasına ehtiyac var və bu işlər də hazırda yekunlaşmaq üzərindədir. Düşünürəm, növbəti aydan artıq mərhələli olaraq müxtəlif istiqamətlər üzrə biz bunun verilməsini təmin edə biləcəyik. Azər müəllim, dəyişən qiymət anlayışı var artıq. Onu izah edərdiniz, tamaşaçılarımız tam olaraq başa düşsün ki, dəyişən qiymət deyəndə nə nəzərdə tutulur? Dəyişən qiymət dedikdə, məsələn, sərnişinimiz 30-25 gün arası əvvəl biletini əldə etdikdə 10% endirim əldə edir. Yəni, standart qiymətdən 10% endirim əldə edir. Əgər sərnişin səfər edəcəyi, oturacağı, qatarın hərəkət istiqamətinin əksinə seçdiyi halda əlavə 5% indirim əldə edir. Amma sərnişin biletin alışını son günə saxladıqda artıq burada qiymətdə artım baş verəcək. Necə ki, təcrübədə biz digər nəqliyyat növlərində də bunu görmüşük. Eyni sistemlə bizdə də bu qayda tətbiq olunacaq və sərnişinlərimizi əgər biletləri istədikləri yerlərə almaq istəyirlərsə və daha aşağı qiymət almaq istəyirlərsə, öz səyahətlərini əvvəldən planlamaqlarını xahiş edirəm. Nəzərə alaq ki, qatarlar, belə deyək də, Bakının sərnişin daşıma yükünün ən böyük hissələrindən biridir, ən böyük növlərindən biridir, belə deyək. Sumqayıtdan gələnlər var, Xırdalandan gələnlər var və bir neçə stansiyalardan şəhərə üst tutanlar var və əks istiqamətə üst tutanlar var. Onlar sualı ünvanlayırlar ki, 10 qəpik, 20 qəpik artım var. Bəs bunun qarşılığında hansı dəyişikliklər olacaq? Bununla bağlı bildirə bilərəm ki, əsasən bu yönəldilib xidmət keyfiyyətinin artırılmasına və daşımalar zamanı təhlükəsizliyin təmin edilməsinə. Ona görə ki, dəmir yolları ən bahalı daşıma növlərindən hesab olunur və burada həm xidmət keyfiyyətini və əsas da hərəkətin təhlükəsini təmin etmək bizim əsas məqsədlərimizdəndir. Bunu da təmin etmək üçün əlavə vəsaitlərə ehtiyac var. Bu qədər. Azər müəllim, iki sualım da olacaq sizə, bilirəm, vaxtınızı alıram. Deməli, birinci sualım, növbəti sualım bundan ibarətdir ki, Xırdalan istiqamətində irəliyən qatarlar müəyyən bir vaxta qədərdir. Və sərnişinlər narahatdırlar ki, biz bəzən tıxaclarda qalırıq və çata bilmirik. Bunun vaxtı daha uzadıla bilərmi, daha gec saatlara?
Xırdalan istiqaməti üzrə qatarların mümkün gediş vaxtları artıq tərəfimizdən axşam vaxtlarından əsasən də təyin edilmişdir. Həmin saatlardan sonra qatarların hərəkəti hazırda mümkün deyil. Səbəbi isə odur ki, bu istiqamətdə yük daşımalar müəyyən bir koridor yerləşdiyindən o saatlarda orada sərnişin daşınması mümkün olmur. Bununla bağlı tərəfimizdən müəyyən bir işlər aparılır və mümkün olduğu halda gələcəkdə bu saatlarında daha geç saatların əvəz olunması nəzərdə tutulmuşdur. Xırdalan istiqaməti üzrə səhər saatlarında da əlavə reyslərin təyinlə bağlı sərnişinlərimizdən müraciətlər gəlir və optimallaşdırma apararaq bəzi dəyişikliklər edib, yaxın zamanlarda əlavə səhər reyslərində bir neçə reysin təyin edilməsini planlaşdırırıq. Qısa müddətdə bununla bağlı açıqlama da verəcəyik. Azərbaycan, son sualım bundan ibarətdir ki, insanlar günün pik saatlarında rahatlıqla qatardan istifadə edə bilirlər. Amma gün orta saatlarında qatar daşımaları yoxdur. İnsanlar deyir ki, vətəndaşlarımız deyir ki, gələcəkdə bu ola bilərmi və ya bu niyə yoxdur, səbəbi nədir? Hazırda 6 aprel tarixindən qüvvədə olan pəncərə mövcuddur dairədə. Bu pəncərənin verilməsi infrastrukturun sağlamlaşdırılması üçündür. Yəni, qatarlarımızın gecikmədən və hadisə baş vermədən hərəkət edə bilməsi üçün infrastrukturda müəyyən təmir işləri aparılır. Bu işlərin də aparılması, yəni təhlükəsizliyin təmin edilməsi üçün vacibdir. 6 aprel tarixindən 6 reys ləğv edilmişdir gün orta saatlarından. Artıq tədris ilinin başlanması ilə bağlı 16 sentyabrdan həmin 6 reysdən 4-ü bərpa edilmişdir. 2 reysin də bərpa olunması üçün işlərin yekunlaşmasını gözləyirik. İlin sonuna kimi həmin təmir işlərinin yekunlaşması planlaşdırılır. İşlər bitən kimi biz həmin reysləri də bərpa eləyəcəyik və sərnişinlərimiz gün orta vaxtlarında da sərbəst istifadə edə biləcəklər. Çox sağ olun ətraflı məlumat üçün. Günel Anar, biz çalışdığımız bəli, qədər Ceyhun, məlumatları bəli. Azərbaycan ötürməyə çalışdı. Həm sizə, həm də müsahibinizə təşəkkür edirik ətraflı müsahibə üçün. Çox sağ olun, heç bir əlavə suala ehtiyac qalmadı. Günel, ümumiyyətlə, siz hər hansı bir istirahəti planlaşdırarkən elə ailə ilə birlikdə daha öncədən biletləri və yerləri rezerv etməyi xoşlayırsınız, yoxsa son ana saxlayırsınız daha çox? Çünki burada müəyyən bir güzəştlər də var, 30-25. Yox, təbii ki, öncədən. Daha öncədən planlaşdırırıq və ona nəzərən, belə deyək, addım atırıq. Və Anar, qeyd edim ki, qiymətlər alış tarixinə, həftənin gününə, bayramlara və oturacaq istiqamətinə görə müəyyən edilir. Elə Avropanın bir çox ölkələrində isə, belə deyək, qiymət yer seçiminə görə dəyişilir. Bəli. Yəni, amma ümumi götürəndə dəmir yolları həm də paytaxtla regionlar arasında gediş-gəlişi asanlaşdırır. Günel, elə biz Yaponiyadan da görürük, bizə nümayiş etdirirlər Fudzima dağının əsrarəngiz görüntüsünün qarşısında Tokyodan Osaka'ya sürət qatarları gedir və o sürət qatarlarına heç nə yetişə bilmir. Bizdə də elə düşünürəm ki, şəxsi düşüncəmdir. Qarşıdakı illərdə bütün regionlarla paytaxt arasında, regionlar arasında daha çox həmin dəmir yolundan daha çox istifadə edilsə, bu həm yerli sakinlər üçün çox məqbul olacaq, eyni zamanda turizm potensialının yüksək olduğuna görə bölgələrimizdə, paytaxtımızda turizm infrastrukturunun da inkişafına səbəb olacaq. Elə yenə mövzu gəlir yollara çıxır. Bəli. Deməli, hörmətli tamaşaçılar, Sabunçu rayonunun sakinlərinin də yollarla bağlı kifayət qədər problemləri var. Özü də bu qayğılar, belə deyək, illərdir ki, davam edir və sakinlər dəfələrlə aidiyyatı qurumlara müraciət edirlər. Əgər bugün biz bu sujeti izləyəcəksə, bu demək hələ, ki, hələ həllini tapmayıb. Həmailin sujetini izləyək. Geç yerimiz çox pis vəziyyətdədir. Maşın da çürüdü, maşın dağıdır, məhv verir maşını. Yəni bax bunu da ki 50 manatdan hamımız qoyub yolu düzəltmişik, amma xeyri yoxdur.
dəfələrlə aidiyyəti qurumlara şikayət eləmişik, yenə də baxan yoxdur bu yollara. Bakının ən qədim yaşayış məskənlərindən biri Sabunçu rayonudur. Bu dəfə onun tarixiliyindən, qədimliyindən yox, rayonun Sabunçu qəsəbəsinin yayda tozlu, qışda palçıqlı küçələrindən danışacağıq. Ən yaxşısı çətinliyi sakinlərin dilindən işləyək. Uşağımız məktəbə gedə bilmir, yaşlı adamlar, xəstələrimiz, skoru çağırırıq, vallahi 3 saatda, 4 saatda gəlir. Bir yana getmək istəyirik, taksilər çıxmır yuxarı. Biz 40 ildir burada yaşayırıq, biz yol üzü görməmişik. Bu gördüyünüz yolları da nə görürsünüzsə cəmaat öz gücünə düzəldir. Gətirir dəmir qırığıdır, çıngıldır, tökdür, cəmaat özü yayır. Məktəbə uşaq gedir, uşaqlar gəlir, maşın çağırır, taksi çağırır, valla gəlir, deyinə-deyinə yoldan o tərəfə qayıdıb gedir. Yolumuz yoxdur, asfalt yoxdur, yəni yol pis gündədir, qışda heç yermək olmur, uşaqlar məktəbə gedə bilmir. Qar yağış olur, su buradan elə üz aşağı axır. Sakinlər deyir ki, yola dəfələrlə öz hesablarına çıngıl daş töküblər. Amma heç bir faydası yoxdur. Yağışlı, qarlı havalarda isə buranı təsəvvür etmək o qədər də çətin deyil. Gözümüzdə sanın bu vəziyyətdədir yol, bərbat vəziyyətdə. Yığılır cəmat 5-10 manatdan, 50 manatdan, 100 manatdan düzəldirik, yenə bərbat hala qalır. Yəni, uşaqlar məktəbə gedir. Bir aydan bir əhqaballıq, yəni pis vəziyyətdədir. Yağış yağdı, bura vapşı bərbat halda olur. Nə maşın dözür, uşaqlar məktəbə gedəndə bütün ayaqları su olur. Öz cibimiz hesabına yolu düzəldirik, biraz da olsa düzəldirik ki, uşaqlara görə, amma yenə də xeyri yoxdur. Yağış yağdı, yuyub aparıb gedir, hər yer çökək-çökək, maşınlar gəlmir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, həmin yollar agentliyin balansında deyil. Sabunçu rayon icra hakimiyyətindən isə məsələ ilə bağlı bildirildi ki, rayonun bütün qəsəbələrində olduğu kimi Sabunçu qəsəbəsində də qəsəbə daxili yolların asfaltlanması mərkəzləşmiş qaydada aidiyyəti üzrə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən dövlət investisiya proqramları çərçivəsində həyata keçirilir. Sabunçu qəsəbəsində Əzim Əzimzadə küçəsində yolun asfaltlanması ilə əlaqədar tədbirlərin investisiya proqramına salınması üçün Sabunçu rayon icra hakimiyyəti tərəfindən aidiyyəti üzrə müraciət olunub. Sabunçu rayon bələdiyyəsindən isə məsələ ilə bağlı bildirildi ki, sözü gedən ərazinin böyük hissəsi SOKAR-a aid olduğu üçün məsələ bu qədər yubanıb. Hamısı sənədsiz evlərdir. O sənədsiz evlər olmağına görə də biz oradan vergi də yığa bilmirik. Bələdiyyənin də o maliyyəsi vergilərdən müəyyən olunur. Ora rayon rəhbərliyinin diqqət mərkəzindədir və biz də onu gələn il üçün planlaşdırmışıq, bu yüzümüzə gələn il üçün. İnşallah o yollar da, daxili yollar biz tərəfimizdən, ümumi yollar da Azərbaycan tərəfindən təmir olunacaq. Onu da qeyd edək ki, nə az, nə çox, düz 5 il bundan əvvəldə əməkdaşlarımız tərəfindən bu məsələ araşdırılıb. Amma necə deyərlər, köhnə hamam, köhnə tas. Heç nə dəyişilməyib. Ümid edirik ki, məsələ bu dəfə həllini tapacaq. Məsələn, 5 il bundan öncə də sujet hazırlanıb və heç bir həlli tapılmayıb. Və orada bir müsahib dedi ki, mən anadan olandan elə yollar bu vəziyyətdədir. Bir rahat 30 yaşı var həmin müsahibində. Yəni, ümumiyyətlə, bizdə bəzi yerlər var ki, misal üçün Sabunçu deyəndə nahamar yox, Xırdalan deyəndə tıxaclar yada düşür. Amma əslində çox da gözəl bir yerlərdir. Bəzi məsələlər operativ şəkildə öz həllini tapsa, düşünürük ki, paytaxtın digər yerlərindən heç də əksik bir yerlər deyil və ümidvarıq ki, zamanla bu məsələlər düzələcək. Çünki paytaxtdan regionlara gedərkən biz görürük ki, yollarımız kifayət qədər hamardır, yaxşıdır və rahat şəkildə gedib, ən azından şənbə bazarı regionlarda keçirib qayıda bilirik və qayıdarkən də adətən bəli. Qarşıda artıq yağıntılı havalar gələcək, bir o dövr olacaq və həmin ərazidə yaşayan məktəblilərin gediş-gəlişində, məktəbə gediş-gəlişində hansı çətinliklər yaranacaq, bunu heç də təsəvvür, daha doğrusu təsəvvür etmək heç də çətin deyil. Bəli, və elə qış mövsümlərində mövsümdən söz düşmüşkən qış fəslində, Anar, qış yəni fəslində, zəhərlənmə halları daha çox artır, qazdan zəhərlənmə olur, turşudan zəhərlənmə bəli. Olur və qeyd edim ki, mütəxəssislər qeyd edirlər ki, bildirirlər ki, bilmirəm Anar, yəni məlumatın var yoxsa yox, əgər bir bağlamanı turşu
bağlamasını açırsanıza, onu iki gündən artıq saxlamaq olmaz. Aha, yox, bu haqda mənim xəbərim yox idi əslində. Çünki biz rayonlardan bayaq qeyd etdiyimiz kimi rayonlara gedirik, qayıdırıq, bizə nəsə verirlər. Onu nəinki bir-iki gün, hətta həftələrlə, aylarla rahat şəkildə saxlayırıq, qışda da açırıq. Yox, ağzını açmamışsansa əgər, qapağını açmamışsansa əgər, aha, rahat şəkildə bir ay da saxlaya bilərsən. Aha, yox, əgər bu önəmli məlumatdır. Turşunun artıq qapağını açmışsansa və istifadə etmisənsə, daha sonra istifadə ömrü 2 gündür, bəli, 2 gündən artıq istifadə etmək olmaz. Aha. Çünki xoşa gəlməz hallarla qarşılaşa bilərsiniz ki, sıradakı sujetimiz də elə bununla bağlı olacaq. Turşudan zəhərlənmə halları necə baş verir, nə etməliyik? Sujeti izləyək. Əvvəllər piştaxtaları rəngli-rəngli meyvə və tərəvəzlər bəzirdi, amma artıq mövsüm dəyişdikcə onları konservləşdirilmiş məhsullar, məhz tutmalar əvəzdir. Bəs onları istifadə edərkən nəyə xüsusi diqqət yetirmək lazımdır? Hər bir insan qəbul etdiyi qidanın dadlı və təhlükəsiz olmasını istəyir. Bu halda onlar seçim arasında qalırlar. Mağaza, bazar, yoxsa evdə hazırlanan turşular. Fikirlər müxtəlifdir. Bazarda bir də evdə hazırlanan. Çünki bunlar şeydən gəldi, kət təsərrüfatında, evdə, öz sahələrində yetişdirirlər, gətirirlər. Bazar turşuları xoş, yaxşıdır. Dadlı olur, dadlı olur. Çünki hər şeyin vırırlar da, hissə odun, göyün, kökün, hər şeyin vırırlar. Mağazinki yeməli olmuş. Bəs təhlükəsizlik baxımından? O nəzarətdə, həkim nəzarətindən verilir də o. Həkimlər nəzarət edir, baxırlar. Bazarda, hə, hamısına baxırlar, həkimlər burada olurlar. Evdə olsalar yaxşı olar. Aha, niyə? Ona görə ki, evdə düzənlən turşular təmiz olur. Özün əlindən çıxır. O, ola bilər, bazardakılar da pisləyir, o da yaxşıdır. O da nə deyim? Yəni sizin üçün fərqi yoxdur? Fərqi yoxdur, xeyr. Əsas dadda olsun. Bəli, bəli. Təəssüf ki, bugün ən çox zəhərlənmə halları bölgələrdə baş verir. Bostanda bitən tərəvəzlər sağlam göründüyündən daha çox güvən yaradır. Amma məhsulun pestisidsiz yetişdirilməsi təhlükəsizliyin təmin edilməsinə kifayət etmir. İlk növbədə diqqət edəcəyimiz məqamlar ondan ibarətdir ki, seçdiyimiz tərəvəzlər mövsümü meyvə tərəvəzlər olsun və burada bundan əlavə kiflənmiş, çartlamış, deformasiya uğramış meyvə və tərəvəzlər olmasın. Çünki kiflənmiş və yaxud çartlamış bir meyvə olarsa, təbii ki, bu da gətirib qida zəncirinin sonunda zəhərlənməni ortaya qoyacaq. Ondan əlavə balonların, yəni şüşə balonlarda qoyulmalıdır, şüşə qablarda qoyulmalıdır turşular və düzgün sterilizə olunmalıdır. Ən az 15-20 dəqiqə qaynar suda saxlanmalıdır. Sterilizə olunmaması bir yana, turşuların uzun müddətli qalması üçün ona vurulan bəzi preparatlar da bizi ölümlə üz-üzə qoya bilər. Çox vaxtı görürsünüz ki, zəhərlənmələrə səbəb turşulara qoyulan dərman preparatları da olur. Hansı ki, germetikliyi pozulmasın, qapaq atmasın və s. kimi miflər var və burada aspirin, tetrasiklin və s. kimi müxtəlif dərman preparatlarından da istifadə olunur ki, burada da gətirir dərmanın özü də görürsünüz ki, qida zəhərlənməsinə yol aça bilir. Bir turşu, kompot və ya mürəbbə o halda zəhərlənməyə yol açır ki, orada müvafiq bakteriyalar əmələ gəlir. Həmin bakteriyalar da botulotoksin adlı dünyada ən güclü bioloji zəhərə əmələ gətirir. Toksikoloqun sözlərinə görə bu da özünü baş ağrısı, ürək bulanma, mədə nahiyəsində ağrılarla bürüzə verir. Vəziyyət ağırlaşdıqca botulizmin müalicəsi də çətinləşir. Suni nəfəs aparatına qoşulmalıdır. Və mütləq ona zərdab vurulmalıdır. Bir neçə forma zərdab müayinədən sonra təyin olunmalıdır və həkimin nəzarəti altında vurulmalıdır. Ondan sonra da bu reanimasyon şəraitdə mütləq bu lazım olan tədbirlər görülməlidir, həyata keçirilməlidir və onun nəticəsində də bu xəstəliyin qabağı alınır. Əgər siz də həyatınızı riskə atmaq istəmirsinizsə, çalışın turşulardan çox mövsümü meyvə tərəvəzlərdən istifadə edin ki, yolunuz xəstəxanadan keçməsin.
Artık bundan sonra hemen turşuları istifade ederken daim beynimizde böyle bir fikir dolaşacak ki, acaba her hansı bir tehlike var mı, yoksa yok. Hörmətli tamaşaçılar, bizim haberimiz tabii ki devam edir, haberimiz var ve sualımız ünvanlanıb size, neye daha çok harcınız çıxır? Kommunal xidmətlere, qida məhsullarına və yaxud da ki, əyləncəyə. Əyləncə dedikdə isə təbii ki, burada hər hansısa bir əyləncə mərkəzi və yaxud da ki, bölgəyə səfərləriniz nəzərdə tutulur. Bəli. Və elə səfərlərdən demiş, söz düşmüşkən, regionlar, təbii ki, Azərbaycanın regionları ilk növbədə məlumatın var safari turizmi ilə ümumiyyətlə bağlı. Safari turizmi, ekoturizm haqqında məlumatın var, amma safari turizmin sırf bu adı eşidəndə mənim ilk növbədə ağlıma Afrika gəlir, çünki oradan gəlir, o tərəfdən o mənşəli sözdür və bu baxımdan da ölkəmizin müxtəlif ərazilərində də kifayət qədər mühafizə olunan yerlər var, parklar var, qoruqlar var ki, Günel, həmin parklar həm yerli turistlərin, həm də xarici turistlərin diqqətini kifayət qədər cəlb edir və qeyd etmək lazımdır ki, bu baxımdan safari turizminin inkişafı olduqca vacibdir. Əməkdaşımız Ceyhun Səbahəddinoğlu elə həmin süjeti hazırlayıb Şamaxı Safari Parkından. Gəlin elə birlikdə izləyək. Hər addımda yeni bir macera, hər baxışda yeni bir gözəllik. Ana təbiətin giriş qapısında bələdçimizlə görüşürük. Deyilənə görə, Şamaxda yerləşən bu safari parkda təbiətin ritmini tutmaq mümkündür. Elə biz də bu qısa zaman çərçivəsində həmin ovqata köçlənməyə çalışdıq. Üstlər gəlir, onlara çox gözəl mehriban qarşılayırlar. Və burada olan heyvanlarla heyvanları göstərir, tanış edir. Burada olan heyvanlar demək olar ki, Azərbaycanda qırmızı kitaba düşmüş heyvanlar hamısı. Marallardır, alpaka, lama, bizon, zuğur, yak heyvanları var burada. Belə, indi gedəcəyimiz yerdə göstərəcəm heyvanları sizə, görəcəyiz. Beləliklə, bir saatlıq gəzintimizə başladıq. Şamaxı Safari Parkda müxtəlif növdə heyvanlar var, xüsusilə də lamalar, albakalar və maral cinslərinin müxtəlif növləri. Xüsusən də bu heyvanlar dünyanın müxtəlif ölkələrindən bura gətirilirlər və maral cinslərinin bəziləri də artıq Qafqazın iqliminə öyrəşiblər. Burada muflon da görmək olar, bizon da. Safari turumuzda həm yerli turistlərə rast gəldik, həm də xarici. Məqsəd isə bu gözəllikləri elə öz təbii mühitində ziyarət etməkdir. Görünən odur ki, burada olan şərait ziyarətçilər üçün də, təbiətin sahibləri üçün də çox əlverişlidir. Safari parkda müxtəlif ərazi avtomobilləri var. Elə mənim yanımda olan bu avtomobil vasitəsi ilə əlverişsiz hava şəraitində heyvanların yemlənməsi üçün istifadə edirlər. Bundan başqa, belə mini avtomobilləri və daha böyük avtomobillər var ki, bunlar da əgər turistlərin sayı 22 nəfərə qədər olarsa, bu cür böyük avtomobillərdən istifadə etməklə onlar safari parkı gəzib heyvanları seyr etmiş olurlar. Gözəl dağ mənzərələri, açıq sahələrdə sərbəst dolaşan heyvanlar. Bir sözlə, bu park insanlarla təbiət arasında gözəl bir körpü qurub. Ekoloji parkın yaradılması, əsas vəhşi heyvanların qorunması, seleksiya tədbirlərinin nəticəsində artırılması və genetikasının öyrənilməsidir. Yəni, parka yay və qış aylarında mövsümə uyğun olaraq turistlərimiz axın edir və təbii ki, mövsümə uyğun olaraq yayda daha çox turist axını olur, daha çox turistlərimiz gəlir. Amma qış aylarında buranın xüsusi gözəlliyi olur. Yəni, təbiət səvirlərin qış aylarında da yəni, bura axını çox olur. Bir saatlik gəzinti boyunca təbiətin bənzərsiz gözəlliyinə şahidlik etdik. Gördüklərimizdən belə qənaətə gəldik ki, adları qırmızı kitaba düşən və bir vaxtlar Şimali Qafqazın göz bəbəyi olan heyvanların yenidən çoxaldılıb təbiətə qaytarılması ümid vericidir.
Demək olar ki, turumuz başa çatdı, çıxışa doğru gedir. Bu kimi mərkəzlərin salınması həm də yerli sakinlərin işlə təminatı deməkdir. Xəbərimiz var, davam edir. Sarı xəbərdarlıq, külək güclənəcək və bugündən sabah axşama dək Bakıda və Abşeron yarımadasında eyni zamanda bölgələrdə gözlənilən küləkli hava şəraiti ilə bağlı sarı xəbərdarlıq verilib. Təbii ki, küləklər şəhəri öz adını Badı Kübə sözündən götürən Bəli. Bakı şəhərində küləklərin olması tamamilə normaldır və görünən olur ki, hava mövzusu bugün də aktualdır. Əməkdaşımız Aysel Əliyeva bizimlə canlı bağlantıdadır. Hava ilə bağlı ən son məlumatları bizə o çatdıracaq. Buyurun Aysel, eşidirik sizi. Salam Anar Bey. Salam Anar və Günel. Bəli, sizin də qeyd etdiyiniz kimi, paytaxt Bakıda küləklə bağlı sarı xəbərdarlıq edilib. Deməli, sentyabrın 22-sindən payız fəsli daxil olub və payız da özünü artıq paytaxtı və bölgələrdə göstərir. Belə ki, sarı xəbərdarlıq bir daha qeyd edirik. Milli Hidrometeorologiya Xidməti tərəfindən edilib. Bəs önümüzdəki günlər paytaxtda və rayonlarda hava haqqında məlumat necə olacaq? Bu barədə bizə Milli Hidrometeorologiya Xidmətinin mütəxəssisi Leyla Mədətova xəbər verəcək. Buyurun, Leyla xanım. Salam, hər vaxtınız xeyir. Sentyabrın 24-ü və 25-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam və gecə yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gün orta saatlarında 22-25 dərəcə isti olacaq. Bölgələrdə həmçinin Qarabağ və Şərqi Zəngəzur bölgəsində müşahidə olunan yağıntılı hava şəraiti yaxın 2-3 gün ərzində davam edəcəyi, belə ki, bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Sentyabrın 25-i axşam əksər rayonlarda yağıntıda fasilə olacaq, gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcəyi, havanın maksimal temperaturu mərkəzi aran rayonlarında 24-29 dərəcə, dağlıq rayonlarda isə 11-16 dərəcə isti olacaq. Leyla xanım, bugün xəbər çıxdı ki, bəs Şahdağada qar yağıb. Bununla bağlı nə deyə bilərsiniz? Ümumiyyətlə, rayonlarda vəziyyət necə olacaq önümüzdəki günlər? Qar və yaxud da leysan xarakterli yağış gözlənilir mi? Bəli, qeyd edim ki, əvvəlcədən xəbər verildiyi kimi Şahdağın 3500 metr yüksəkliklərində qar yağması müşahidə olundu. Yaxın günlərdə də yüksək dağlıq ərazilərdə yağıntıların qara keçəcəyi ehtimalı var. Və gözlənilən yağıntılarla əlaqədar çaylarda sulluğun artacağı ehtimal olunur. Çox sağ olun, Leyla xanım. Bizdən çatdıracaqlarımız bu qədər. Buyurun, söz yeriniz. Sahibinizə ətraflı məlumat üçün təşəkkür edirik. Çox sağ olun, hörmətli tamaşaçılar. Qeyd edək ki, proqramımızı həmçinin İctimai Televiziyanın mobil əlavəsindən ITV mobildən də izləmə imkanınız oldu. Xəbərimiz var, İctimai Televiziyanın YouTube səhifəsindən də hazırda canlı yayımlanır və bugünün sualına bir daha dönürük. Bugünün sualı isə belə idi. Nəyə daha çox xərciniz çıxır və artıq nəticələrimiz də bəllidir. Belə ki, kommunal xidmətlərə deyənlər 41%, qida məhsullarına deyənlər 49%, əyləncəyə deyənlər isə 10% təşkil edir, hörmətli tamaşaçılar. Şəxsən mənim gözlədiyim nəticələrdir bunlar günü. Eyni zamanda, hörmətli tamaşaçılar, sizi maraqlandıran bütün sualları bizim qaynar xətt nömrəmizə 010-230-4040 nömrəsinə ünvanlaya bilərsiniz. Eyni zamanda günümüzün olmazsa olmazı Telegram və digər sosial şəbəkələr vasitəsilə də bizə suallarınızı ünvanlayırsınız. Bizə ayrılan vaxt bu qədər. Görüşənədək. Bizi izlədiyiniz üçün təşəkkür edirik.